Xalqımızı möhtəşəm qələbiyə aparan 44 günün şərəfinə ölkə üzrə 44 min ağac əkilməsi aksiyası çərçivəsində Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Cıdır düzündə ağac əkiblər. İşğaldan azad olunan ərazilərdə ekoloji tarazlığın bərpası istiqamətində görülən tədbirlər Topxana meşəsini də əhatə edir. Heydər Əliyev fondunun layihəsi çərçivəsində Regional İnkişaf İctimai Birliyinin könüllüləri tərəfindən Topxana meşəsində də ağac əkmə aksiyası keçirilib.